Her vaktiniz hayır olsun oyun severler. 27. bölümde sizlerle birlikte ilk Far Cry 4 27. bölüm. Deməli bizim 2-3 missiyamız qalıb. 2 şangırlamız qalıb sujet xəttindən. Bir dənə də sujet xəttinin özü qalıb bütövlükdə. Peyğəmbəri taxtdan salmaq. Okey, indi şangırlaya gedirik. Aha. Şangırlarımıza keçək yerini yetirək. Səni götürdük. Aha, yenə o səsləri eşidirsiniz. Gizlincə səslər gəlir, sakit səslər gəlir. Gedək şangırlarımıza. Gedək. Şangırlarımızı da keçək. Şangırla başlayacaq danışmağa yenə. Abki, insan dilində deyəsən danışacaq. Gözlürük. Loading. Yüklənmə geçsin Zaqrus'ta. Okey. Okay. Oho. Ora qalxmalıyıq. Qəşəng, pələngimiz də gəldi. O heyvanları atırlar. Aşağı atırlar. Demonlar, şeytanlar heyvanları aşağı atırlar. Onları ne deməliyik? Məhv eləməliyik. Konkret. Filə əzab verirlər orada. Bak orada. Konkret filə əzab verirlər. Çatdıraq özümüzü, gedək. Okey, yolumuzu açdıq. Burada nəsə belə yer var. Aha. Yox, öyle belə yerliymiş. Aha. Əlin kəsiblər. लेकिन राक्षसा की मौजूदगी ने मुझे सिखाया कि मेरी वास्तविकता वही है जिसे मेरा दिमाग स्वीकार करने के लिए तैयार होता है। जैसे कोरी काले मले काले कोलिन काले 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 सही सही दूसरी Qəşəng. Fili xilas elədik. Fili xilas eləyək. Bax. Bax, şeyt eləməyəcəm. Sakit ol. Sakit ol. Sakit ol, sakit ol. Balaş, sakit ol, balaş. Ataş, atam, sakit ol. Qurban sənə. Mən zəhər pis niyyətlə yaxınlaşmıram. Səni xilas elədim. Sən mənim ataşımsan. Yaxşı, ağıllı ol, başın qatmasın. Aha, o göyçək oldu, göyçəyim mənim. Çıxar mısın? Sizlə çıxa bilirik, çıxa bilirik sənə. Ataşcan. Çıxaq da, çıxaq deyirsən, çıxaq. Ah, qəşəng. Aha. Okey, irəliyək. İrəliyək. Qəşəng. İrəliyirik. Aha, sakitçilik. Sakit olan yerdən qorxuram. Nəsə olacaq.
Pelenke yanıma. Kalme game apki apki mapki. Mapki apki apki mapki. Ara kaçtı bu. Sakit yakınlaşırız. Fırladak seni deyiz. Ne kadar içim yoktu. Onu fırladırıq. Görsüz par par yanır. Tozu mozu. Neçə vaxtı, neçə illərdir fırladılmır, pis gündədir. Onu fırladan kimi konkret düzəlir hər şey. Tozum otuz gedir. Oo! Vay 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 vay. Okey. Yaşan. Güzel. Apokalozi. Kaşay öldürdü. Axtar. Kimimiz kaldı? Burada hiç ne yoktu. Pelenk getdi, pelenk. Allah. Osemaro. Gel bura. Sen fırlanırsan kaşenk. Buradan gittik növbəti yerə. Kaşenk. O sen var o. Okey. Düştük buradan. Sen de kırak. Öldüm ha, öldüm. Ay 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 ay, öldüm öldüm. Jose Mario Apkina, öldüm. Öldüm. Ve gedək, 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 gedək. Allah. Qəşəng.
Ciddi hiç. Ciddi. Allah da Allah öl. Allah. Ay zibil, ne oldu buna? Ya bura göre. Eşek. Buraya düşmedim. Gel bura. Allah da öldü, öldü. Öldü, öldü. Allah. Su. Sen et açaq, tozun tozun zalın geçsin, konkret. Təzələn. Abi, abi. Abi yəni abi deməkdir, abi. Abi, abi, qurban abi. O tərəfdə yenə fil var löbür. Amma biz o fil lazım deyil. Bizə öz filimiz lazımdır da bizdədir. Oha, nə indirsən, yavaş. Getdi. Qəşəng, açıl. Açıldı. Ay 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 ay, ölme ölme. Ölme ölme. Allah. Alovuz gelmir bura, ha? Gelmir. Yeah.
Kaşaş. Hava ged onu da alacak. Hoşum var o. Kaşaş. Fil gelir. Okay. Kaşa. Kaşa. Vay, hırsındır ana. Okey, bir harda doğru. Gittik, sınır. Kaç ya. Akıl olsa. Nereden açsan iyi ya. Buraya görme, buraya görme. Gelin buraya göre. Hala dince. Ala da ala da ala ala ala. Kaşak. Ala. Kaşak. Pisin üzer o. Zen o zıngırov üzer. Kaşak. Abi. Osemaro. Ala. Şerefet. Hala. Kaşak. Kaşak. Bomba olansan da ben için. Burada yaranırsan özür dilerim. Falan. Danışırsan iyi, öl de, öl de, öl de. Kica. Sen de bir rehti oldu buradan. Okey. Salam. Döşenk. Salam abi.
Allah. Haydi kim vurdu oxum mənə? Hala da hala. Harada kilitlenmiştin sen? Hala öyle. So gel bura açıl el. Ha. Kaşan. Bir tane de var. Wow, uç buradan. Bu gantiya rakhsasa ko marne ke liye kafi nahi thi. Arkasını da gelir ha, kaşan. Yatra ko khatam karne ka ek hi rasta hai. Ayılsın indi. Aha. Acay ayıl gagaş. 1, 2, 3, 4 tane solmalı. Şu 4 tanesi hazır. Güzel, bir tane kankamız çatmır. Onu da koyarız ora. Növbəti şangırlada. Abi. Aha, kalkar girek. Belə deyək də, market deyək də, bunu nə deyək? 211 min ne? Sən can. O belə. Abi, aklıma. Bunu belirleyek. Mənə yaşıl lazımdır ya, yaşıl biri burada. Biri burada. O biri harda? Burada yaşıl oxşarım, yantardı, yaşıl deyil. Okey. Neyinir? O kardeş her şeyi almış orada da. Bu belə deyək də mənim evimin qoruyucusudur, belə deyək, axranır. Okey. Deməli bizim nə missiyamız qaldı? Bir şangırlamız qaldı. Baxın buradadır, bir şangırla burada qaldı. Bir nəndə əsas missiya sujet xətti buradadır. Bütün. Gedək növbəti şangırlamıza, ama o şangırlamıza getməmişdən qaba bəzi misiyalarımızı keçək. Misal üçün gedək zoolojnikləri, zoolojnik nədir Azərbaycan dilində? Özür istəyirəm. Şey, hə, əsrləri, əsr alınanları, okey. Yaxşı, gəl xilas eləyək. Başa düşdüm. Bir dostlarım hələ də oradadır. Okey. Başa düşdüm. Getdik. Xilas eləyək. Bilirdiniz kimi avampostların hamısını xilas eləmişik. 4 dənə krepimiz var, hamısını xilas şey, bizdədir. Onları da keçirmişik. Avampostları xilas eləmişdir. Avampostları əlimizə keçirmişik, kreplislərdə keçirmişik. Okey. Aha, burada gizlədiblər cəmaatı. Ya necə? Yavaş yavaş.
Aha. Bakın. Terbiyesiz. Okay. Sen de ölürsen. Kaşak. Ağlayırlar, kanka işkence verirler. Böyle burada kalın. Aha. Kaşan. Xilas elədik sizləri. Gözəl. Kaşan. Yirmi iki min. Deməli növbəti zadakamız. Gedək ora. Gedək bunu keçək. Baş xarablar qapını qırdılar neyse. Захватило нескольких повстанцев. Им конец. Нужна помощь! Это срочно! Меня кто-нибудь слышит? Ага, помощь идет. Прием. Слава Тире! Я на старой ферме. Отправляю твои координаты. Пожалуйста, поспеши! Держитесь, скоро буду. Окей. Kömək istəyir, biz də kömək edir. Mən köhnə firmadayam. Koordinatları göndərəm, xahiş edirəm şeyini. Tələs. Atırıq. Üç. Отступили. Я их слышу. Расставь мины. Так мы удержим волков на расстоянии. Волки что такое? Не должны добраться до раненых. Аджай, друг мой, надеюсь, все в порядке. Используют больных волков в своих пытках. Наверное, они сбежали и разнесли заразу по лесу. Это собаки! Берегись! Их не остановить. У нас еще есть шанс. Ага. Злобные твари. Бешенство. Чертов дыплен. Oraya dominion açacaksın, git. Bir nefer onsuz da ölüp. Sabaki! Geçeli sabaki! Kaşan, xilas elədik. Namaste. Namaste. Больше не видно? Yox. Minamızı götürək dala. Namaste, Acay. Aha, sen de götürdük.
Ya ölüm sen ne ihtiyacın var? İndi bir şey yenirik. Gedirik. Bura. Oradaki zadanyanı yerine getirmeye. Окей. Что случилось? Помочь? Убей его. Пусть он горит в аду. Я уж вперёд дрону. Эта армия зазывала нас к себе, но мы... Другого. Другого янсын. Янсын дышен янсын, да не дирек. Не дирек, не дирек, не диябляриш. Бойнымыз кылдан инцедир. Neçə metr? 100 metr qaldı. Yaxınlaşırıq. Aha. Elhamdülillah. Kimlər var? Valla niyə inirsən? Valla niyə inir? Həyəcanlandı bu? Niyə inədir? Heç sənə ölür. Artıq neçəncə fətik belə paraşütü da açır dəyir ölür. Amma ölməli orada heç nə yoxdur. Gidək. Sala! Necəsən qaqaş? Hə, Murat? Jal. Jal ki maşin. Yox, boçka şey eləyə bilmir. Sonra... Oy, balıq var. Balıq var. Balıq. Balıq var. Qəşəng partlayışlar baş verir. Bilirsiniz nə edirik? Bu misiyanı da yerinə yetirdik. Bahab heti miriko. Yaxşı keçə buranı həll eləyək. Bu şəhərciyi həll eləyək.
bizim neyimiz var, neyimiz yok, saxlaq eləyək. 500, 2000, 700, 400. Okey. Yox, bu qalsın, bu qalsın. Ты первый, кто вернулся из Египта. Кто-нибудь, помогите! Я тебя знаю. Ты с Савалом. Ты поможешь. Подожди, в чем дело-то? Армия короля схватила моих родных. Говорят, они помогают Золотому пути. Дают им припасы. А это правда? Я не против Золотого пути, но надо знать, во что я ввязываюсь. Да. Они не помогают Золотому пути. Моя тетя знает все. Контакты, тайники, маршруты. Но ее дети ни при чем. Прошу, умоляю тебя. Яш. Окей, кидач. Так не пойдет. Мы не можем это. Окей. 300 metr təpədə yuxarıdadır. Gedik ora. Silah eləyək. Hadi silahı dəyişmədik. Tapança qalıb əlimdə. Eyb yox. Qırğın eləyək onu. Lazım deyil. Eyb yox, satırıq. Qalxaq, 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 qalxaq. Qalxaq, qalxaq, qalxaq. Okey, qalxdıq. Zırıldama. Zırıldama xahiş edirəm. Okey, götürdük. Getdik. Az qalıb. İrəliyək. İrəliyək, irəliyək. Hopa. Görürsən, cəmat. Yaxşı deyil. Зря тратим время. Самый медленный способ получить деньги. Мы своего не упустим. У нашей семьи нет денег. Ой! Ага. Gəl, gəl, gəl. Gəl. Почему до сих пор им никто не принёс выкуп за меня? Ага. Салам. Выкуп толком не платит. Хозяин, раз. А? Спасибо. Можешь взять что-нибудь из подвала. Окей. Слава богам. Поверить не могу, я жив. Посмотри в подвале. Наверняка найдешь что-то полезное. Отпустили. Уже гардат. А, бурда, да? Patvalı bir nəsə tapacaqsan. Aha, lazımlı bir nəsə taparsan. Lazımlı nə taparam patvalda? Patva üstümdə hər şey var, heç nə ehtiyacım yox. Okey. Bir də düşür yora.
Окей. Ne oldu? Qabaqlar xatırlayırsınızsa oyunu başlandı. Yəni load-u yükləmə Zagruska tez yerinə yetirdi. Amma indi oyunun elə bir daha çox keçdiyi, daha çox keçdikcə oyunu daha çox açıldıqca, böyüdükcə, misslər daha çox keçdikcə artıq load uzanmağa başlayır. Fikir verdinizsə təbii ki. Nəyimiz var 20 ilə 8 50 50 olmuş 15 okey nəyə belə istəyir. Hə, şey, oxu götürəcəydim. Oruciyada idi, ox. Okey. Çünki heyvan olmağa gedirik. Ət misiyası, ət çəkdik. Babanın yanına. Так не пойдёт. Мы не Позвольте вам помочь. Ага. Ты благороден и очень храбр. Да, уверен. Замбары смешно звучит. Getdik. Okey. 2 metr. Охотиться на зомбаров. Использовать лук или арбалет, чтобы добыть мясо. Арбалет гördünüz mü? Bir fırk vermişdi biraz zırıl gibi bir şey. Çum bir dənə vururdu, uçurdu. Onu göstərəcəm sizə arbaleti. Söz gələn bölümdə göstərəcəm arbaleti sizə. Ay da tələs. Ay da tələsinə. Zambarları qaçırmadı. Hara qaçırsınız? Hara qaçırsınız? Ay zambarlar. Olmadı ki. Zambar öldürəydi. Zambar desinlər də millət. Millətin ağzı dada gəlsinlər, hə? Hə?
Aa, özür dilerim. Oo, felenç. Selam. Deniz var. Helen yarışı. Helen güləşməsi. Baxın. Qorxdu. Dovşan oldu, qorxdu. Sən də məni gördün. Ola qarı gəlir dalımda. Yeri ged burdan. Dəli ya. Zarafat da başa düşmür. Neyse. Orada Haldenk var idi, oxun yanında. Bunu qoyaq ora. Ola gəldi yeri sür. Sür o kişi. Gəlir, ne tez olsun, qalxmıyorum. Gələbilsən, gəl. Okey. Bu nə misiydi, bilmədim. Vallahi bilmədim nə misiydi. Getdik, getdik, getdik. Vuuu! Ay, bu yeri soxum elə. Yazıq. Gedək. Aha. Yəni, öldürük medayı, yəni, başa düşmədim. Səsi verir mi dayı? Təmizlədik, qaldı bu tərəf. Oy, nə qədər medayet var orada. Yeah.
жизнь пролетела. Стреляй, недоеда! Стреляй! А я тебе не верю! Сен вурмурунда шарахсиз. Сен да бурая гёрим, силип... Öl değil, ölmeyi bilmiyor. Qəşəng. Deməli bir burada. Deməli millət belə bu bölümün də sonuna gəldik, çatdıq. Videoları bəyənməyi unutmayın, şərhlər yazın, videolarıma dəstək olun. Düz bilirsiniz, təzə kanaldır, bir ayın kanaldır. İnşallah Allahın köməkli və sizin dəstəyinizlə videolarımı sayını artıracam. Sizin olduğunuz sosial şəbəkələrdə videolarımı paylaşın. Çox-çox xahişlər paylaşın. Növbəti bölümdə görüşərik. Özünüzdən bu yaxın. Ən əsasda kanala abunə olmayı unutmayın. Allah amanında.